New York'daki Columbia Üniversitesi'nin alimleri Böyük Britaniya ve Norveç'ten olan həmkarları ile birlikte müəyyən edib ki, uzun müddət təhsil almaq insan ömrünü artırır. Araştırma Caman Network Open Elmi Jurnalında dərc olunub. Mütəxəssislər 3 nəsildən olan 3101 nəfərin məlumatlarını təhlil edib. Onlar DNT-dəki markerlərdən istifadə edərək bioloji yaşı ölçmək üçün epigenetik saat alqoritmindən istifadə edib. Bu, insan hüceyrələrinin ümumi aşınmasını qiymətləndirməyə imkan yaradıb. Tədqiqatçılar bacı-qardaş, uşaq və onların valideynləri arasında qarşılıqlı əlaqələr vasitəsilə ilk dəfə təhsilin təsirlərini müəyyən dərəcədə təcrid edə bilib. Bununla da təhsil və qocalmanı əlaqələndirib. Məlum olub ki, hər 2 ildən bir məktəbdə təhsil qocalma prosesini 2-3% ləngidir. Araşdırmada prosesin məhz nə üçün bu cür cərəyan etdiyinə toxunulmayıb. Tədqiqatçılar sadəcə bununla bağlı öz fərziyələrini irəli sürüb və onlar qeyd edib ki, səbəblər təhsil imkanı olan insanların intizamlı və daha sağlam həyat tərzi keçirməyi ilə əlaqədar ola bilər.